Sizcə xanım, məhkəmələr azaddırmı? Bəli, məncə azaddır. Yəni o qədər azaddır ki, başlarının tripləri azadlıqda nə etdiklərini bilmirik. Siz razısınız, narazısınız? Çox razıyıq. Məhkəmələrdən, gedişatdan. Çünki bir şey ki, bundan həll eləmək olur, razıyıq yəni. Xanım, iştirak elədiyiniz məhkəmələrdə ədalət görmüşsünüzmü? Mən bir dostumun məhkəməsində iştirak eləmişdi. Bəli. Vəkili vardı, ədalət müəllim. Yəni, gördüyüm məhkəmələrdə tək ədalət olub. Təşəkkür edirəm. Məhkəmələr azaddırma. Elə də. Kim azaddır? Mənim siz azadsınız. Azaddırma? Bəli. Yalan deyəm. Xeyr. Niyə görə xeyr? Niyə görə devlet, hökumət idarə edir. Hamısı prezidentdən asılıdır. Narazısınız? Bəli. Nəydən narazısınız? Belə məhkəmələrin hamısından. Hamısının rüşvətlə. İkinci edilsəkdindən mənim xeyrimə çıxar. Düzgün işi pul istəyiblər. Aydın. Mənim də pulum olmayıb verməyə. Razısınız, narazısınız? Ya, razılıq ölkədə yoxdur. Hər şeydən narazıyıq. Hər şeydən. Hökumətdən 100% narazıyıq. Niyə narazısınız? Çörəyimiz yox. Oturmağa yeməyə çörəyimiz yox. Oturmağa yerimiz yox. Bir gün ortadır. Biz çörək yeməliyik, pulumuz yox. 200 manat pensiya alıb. 2 dənə ali təhsilim var. 50 ildə stajım var. Mən 200 manat, 5 manatı artırdılar. 5 manat pensiyamı artırım. Mən nətər razı olum mən bu hökumətə. Milyardları uğrayıb aparıb xaricdən. Yox, qulaq. Milyardları uğrayıb aparıb saxlayırlar xaricdən. Hər yerdə, bax internetdən zaten baxıb oxuyuruq. Qəzet oxuyuruq, dünyadan xəbərimiz var. Hər şeyi uğrayırlar, bax. 120 milyard resmiqa pul gəlir. 17 milyard millətə, cəmaata pul, maaşat verirlər. Həkimə, doktora. Mənim qızım universitetdə qutarıb. Sizin kimi cavan qızdır, 26 yaşı var. Gedib universitetdə, Bakı Dövlət Universitetində oxuduğu yerdə müəllimləri gəlib aparıb iş veriblər. 179 manat maaş alır. Yazıq, 20 qəpik metron pulu qalxanda Allaha and olsun, o uşaq kimi ağladı. Siz yaşayışınızdan da razısınız da? Yəni, ha, 100% narazıyam, 100%. Haq yox, divan yox, ədalət yox, belə şey var. Mən niyə mən 200 manat pensiya almalıyım? Özlə televizorda gündə deyilək, pensiyalar qalxıb, pensiyalar qalxıb. Hanı qalxıb? 200 manat nətə qaynayır məni? Ailə çabıyım mən, ailəliyəm, 4 dəqərəm. 200 manat, özlə kirada yaşayayım, kirakıcam. Nətər mən razı olarım bu hökumətdə? Xeyr. Nəyə görə azad deyil? Ona görə ki, bugünə qədər heç bir şəxsin hüququ tam lazım olan formada yerinə yetirilmir. İstədiklər, onlara necə xeyir eləyirsə, o formada da onlar o tərəfə yönəlirlər. Məsələn, insanın özünün hansı ki, etdiyi ya əməl, ya ona edilən o şər böhürtdən, məhkəmə qarşısında düzgün cəzalandırılmır. Yəni, onlar istədiyi formada o maddələri qoyurlar və həmin adamı cəzalandırırlar. Yəni, demək istəyirsiniz ki, qanun düzgün işləmir? Bəli, onu düz deyirəm. Qanun düzgün işləmir. Qanun var, amma qanunu düzgün həyata keçirmirlər. Qanunu düzgün həyata keçirsələr, bizim Azərbaycan kimi gözəl bir respublika ola bilməz. Yəni, bu nəyədə yəni, görürsünüz ki, yəni, belə olmağını, azad olmamağını məhkəmənin? Siz Azərbaycanda yaşayırsınız da, Allah şükür, bilirsiniz, 10 milyon əhalimiz var. 10 milyon əhalinin içində Nurcan görmüşsünüz ki, haqlı, haqsız nə qədər adam tutub basırlar, nəyin istə etmədiyi, nə hər hansı... Bu, tutmaq deyirsiniz, yəni, onun səbəbi nə idədir, o haqlı, haqsız deyirsiniz tutulma var? Onun səbəbi birincisi işsizlikdə. Yəni, əgər iş olsa, insanlar burada gəlib oturmazlar. Oturarlar bir şərtlə. Əgər o növbəli işdədirsə, əlbət ki, işdən sonra gələr, dincələr, lazım olan qaydada balaca öz üçün təmiz hava qəbul edirlər. Yox, işsizlikdir deyə, əlbət ki, onlar oturub fikirləşirlər, neyiniyim? Ən birinci çətin, o nətər deyimi, qanun pozuntusu işin olmamasıdır. İş olmayanda ailədir, evdə tələb eləyir, yemək gətir, bunu gətir, bunu gətir. Olmayanda da məcbur olur, gedir, oğurluq eləyir, ya gedir kimsə cibinə girir, ya gedir kimsə maşınını oğuruyur. Bax, bunun özdə hamısı işsizliyin əlamətidir ki, gəlir məhkəməyə düşürlər həmin adamlar.